Hədisdə var, Ramazan ayı əvvəlu sənə, ilin ilk ayıdır. Əslində ilin ilk ayı Məhərrəmlik daxı, hə? Amma burada necədir? Necə izah verirlər alimlər? Buyururlar, mənəviyyat ilinin ilk ayıdır. Yəni, mənəvi cəhətdən istəyirsənsə başlayasan, bismillah, məyus olmusansa, qalx ayağa, yenidən başlaya bilərsən hər şeyə. Sıfırdan başlamaq istəyənsə, buyur. Hərdən demirsən, təzə dünyaya gəlsəydim, belə olmazdı, nə bilim, filan günahlar eləməzdim, sonradan etdiyim o günahları. Ya məsələn, hərdən görsən, deyir, indiki vəziyyətdə başlasaydım, bir başqa cür başlayardım. Belə sözlər deyir bəşər, amma Allah Teala deyir ki, narahat olma. Hələ indi başla. Hələ bir təzədən başladın, sıfırdan. Düzdür, bir tərəfi sevincdir, amma bir tərəfi də böyük məsuliyyətdir. Adam biraz oturub düşünəndə ki, hansı süfrəyə gedirsən, kimlərlə oturacaqsan, kimlərlə süfrədə əyləşəcəksən, ənbiya, övliya, möminlər, mələklər, Allah dostları, ariflər, məsumlar, bir süfrə açıblar ki, hamımıza çağırıblar, adam biraz özünə qayıdır, özünə dönüş edir. Sonra baxır o süfrəyə, sonra o süfrənin kənarında oturanlara. Bir pilədə qaldırın mövzunu, süfrənin yiyəsi kimdir? Allahdır. Hələ onun əzəməti kifayətdir insana. O əzəmət kifayətdir insana. Ona görə deyirlər, Həzrəti Peyğəmbər bu ay hələ gəlib çatmamış. 2 gün qabaq, 3 gün qabaq belə deyək. Deyərmiş, Subhanallah, maza təstəqbilun. Deyərmiş, Subhanallah. Bilirsən nə ilə, bilirsiniz nə ilə üzbəüz dayanmışsınız. Nəsə üz tutub gəlir. Birinci başı düşmürdülər sahabələr. Ya Resulallah, vəhyun nəzəl. Vəhy nazil oldu bəyəm. Ov əduvun həzər. Üzü düşmən gəlib başımızı üstün kestirmir. Yəni, nə oldu birdən-birə sənə? Buyururdu, İzə dəxəl, aha, deyir, yox, Ramazan ayı gəldi. Bərəkətli bir ay bizə üst tutdu. Bəli, hətta hədisdə var, Peyğəmbərin təğəyyərən lə'nuhu, rəngi, üzünün rəngi dəyişərmiş. Mən kimin huzurunda əyləşirəm, kimin süfrəsində əyləşirəm. Bir tərəf sevincdir, bir tərəfi də o əzəməti insan hiss edir. Bəli. Deyirlər, Ramazan ayının əvvəli Həzrət Cəbrail bir bayraq sancar, bayrağın üzərinə yazılıb. İndi hansı aləmdədir, ondan işim yoxdur. O bayrağın üstündə nə yazılıb? Tuba li ümməti Muhammed yunada'una bil əshar. Xoş olsun Peyğəmbərin ümmətinin halına. O kəslər ki, sübhlər, səhərlər oyanırlar. Əshar, sübh azanından qabaq. İndi ən azından oruç tutanlar sübhdən qabaq oyanacaqlar. Ən azı bir çörək yemək üçün, yemək yemək üçün. Ona deyirlər əshar. Böyük insanlar həmişə elə o vaxtları oyaq qalarlar, deyirlər. O günləri özlərini, o saatları özünə fürsət biliblər, gecə namazı qılıblar, zikr ediblər, münacat ediblər. Amma indi Ramazan ayında oruç tutanlar neyəcəklər? Ən azı bir saat qabaq, saat yarım qabaq qalxacaqlar. O anlar çox bərəkətli anlardır. Hədisdə var ki, keçmişdə elədikləriniz ki, əlvizdən çıxıb, indi qəşəng abu-havavız olub, mənəvi halınız olub, nə bilim, belə deyək, hərdən bir görsən adam bir yaxşı olur keçmişi. Mənəvi bir abu-havası olur, ibadətdən bir cür zövq alıb, Qurandan bir cür, tuadan bir cür. İndi əlindən çıxıb, deyir, həyif çıxdı əlimdən. Hədisdə var ki, Ramazan ayının o səhərləri onları geri qaytara bilər. O halıvı qaytara bilər geriyə. Bu da sizə müjdə. Bu da sizə müjdə. Yəni, dönüş eləmək üçün qəşəng bir dənə aydır. Yaxşı. Peyğəmbərimiz buyurur, İnnə lillahi maidə, elə bir süfrə açılır ki, ma la eynun ra'ət və la uzunun səmiyyət. O süfrədə nələr var? Nə deyim, axısı görməmsiniz. Mən demirəm, hədis deyir. Mən sözüm deyil. Eşitmədiyiniz bir neymətlər var orada. Görmədiyiniz bir neymətlər var orada. Və la xatara ala qalbi bəşər. Heç zehninizin ucundan da belə keçməyim nədir, nə var, nə yox. Kim oturacaq orada? Və la yaqudu aleyha illə saimun. Oruç tutanlar oturacaq o süfrədə. Oruç tutanlar oturacaq o süfrədə. Bildiklərimiz çoxdur. Azdır daha doğrusu bu ayda. Eşitmişik müəyyən qədər Ramazan ayının fəzilət haqqında, savab haqqında işim yoxdur. Amma nə eşitmişsinizsə, neçə il danışırıq da,
Çox az eşitmişsiniz, çox az danışmışıq, çox az bilirik. Bu qədər. Bildiyinizdən artıq bir şeylərdir. Ramazan ayı tamam fərqli bir aydır. Çox bərəkətli bir aydır. Onun hədisdə var, əgər bəşər bu ayın həqiqətini, mahiyyətini anlasaydı, deyərdi, kaş bütün il Ramazan ayı olaydı. Bütün il Ramazan ayı olaydı. Adam var, sevinir, axıra yaxın qutarır da, yeyib, yeməyə başladı və s. Peyğəmbər, məsumlar kədərlənərmiş Ramazan ayı çıxana yaxın. Bax o hədislərə. Övliyalar kədərlənərmiş ki, gör necə ay əlimizdən çıxıb gedir. Amma indi üst tutur bizə. Allah bizə dəvətnamə göndərir. Hər birimizə tək-tək. Ayrı-ayrılıqda. Əlhəmdülillah. Məyus olanlar məyus olmasınlar Ramazan ayında. Niyə məyus olursunuz ki? Allah adba-ad səni öz süfrəsinə çağırır. Hərdən deyirsən, gözün filan kəs məndən necədir vəziyyəti bilmirsən də. Sonra eşidirsən ki, yaxından bir xeyir işi olacaq. Deyirsən, görüm çağıracaq yoxsa yox. Çağıranın sən yox, hələ təmiz əlaqələr kesilməyib. Allah da bu ayda deyir, yox, hələ əlaqələrimiz təmiz kesilməyib. Buyurun, bismillahirrahmanirrahim. Xoş gəlmişsiniz. Allah'a bir ruh yüksekliği verir bu ay. Dəvətnamədə ayədir. Buyurur, ya eyyuhəl-ləzīnə əmənu kutiba aleykumus-siyam kəmə kutiba aləl-ləzīnə min qablikum ləalləkum təttəqun. Bəşər, ey mömin, Allah deyir, ey mömin, ey iman əhli, gözəl bir günlər sənə üz tutdu və dəvət edirəm sənə öz süfrəmə. İmam Sadiq aleyhissalam deyir, o qədər şirindir bu kəlmə. Allah bizi çağırır axı. Əzalə tə'bəl ibadə vəl-ina. Əgər çətinlik varsa, o çətinlik itib batır gedir. Yəni, adam var, onu yeməmək biraz çətin gəlir. Amma o ki səni eşidirsən, o səni çağırıb, tam başqadır. Və Allah özü deyir ki, bu ayda nə tutursuz tutdunuz öz yerində, ənə udzi bih, mükafatuz məndədir. Mən zaminəm, sizin mükafatuzam. Hətta bəzi hədislərdə bəzi alimlər bunu belə izah veriblər. Mükafatı mən özüməm. Allah Teala deyir, özümü sənə verərəm. Olarsa məndən dost, Xəlilullah məsələn. Məndən ünsiyyətin yaranar. Yaxşı. Allah zəmanət verib bu ayda bizə. Həm günahlarımızın bağışlanmasını, həm xüsusi nələrsə verəcək zəmanətdir. Allahın zəmanət verməsə də ki, وَمَنْ أَسْتَقُ مِنَ اللّٰهِ قِيلًا. Allah çox düz danışar. Məgər onun o tərəfə düz danışan kim? Yaxşı. أَسْتَقُ مِنَ اللّٰهِ قِيلًا. Allah nə deyibsə, nə vəd veribsə, mən eləyər. Və deyirlər, bir nəfər var idi, Əbu Bəsir adlı bir şəxs İmam Sadiqin vaxtında yaşayırdı. Bir nəfər var imiş, onu ilə tanıyırmış, indi qonşusuymuş, kimiymiş, biraz işi də haram imiş, rüşvət və s. O, bu haram halala qatışıb, halal harama, məclisləri haram məclisləri, işrət məclisləri və s. Bir dəfə amma deyir, Əbu Bəsirlə bilirdi İmam Sadiqin əlaqəsi var, dedi ki, Əbu Bəsir, bir İmam Sadiqlə görüşsən, görüş halımı, vəziyyətimi ona dinən, çıxartsa məni vəziyyətdə onu çıxardır. Dedi, mən gedərəm, görüşəndə deyərəm, deyir, ürəyim də ağrıdı bunun halına həqiqətən. Ürəyim ağrıdı bunun halına. Deyir, gəldim İmam Sadiqlə görüşdüm və onun vəziyyətini danışdım. Danışandan sonra İmam Sadiq dinlədi, məni dinlədi və bir cümlə dedi. Dedi, ged ona dinən, həyatın değişsin, cənnətinə zaminik. Değişsin, bizə söz verir ki, yaxşı olacaq. Dedi, belə deyim, dedi, belə deyim. Qayıtdı, gəldi, görüşdü. Dedi, İmam danışdım, dedi, nə dedi? Dedi ki, değişilsə hər şey bitər. Başlaya bilərik təzədən. Və mən zaminəm onu. Mən zaminəm. Məsum deyir, mən zaminəm. Xoş olsun belə insanların halına. Məsum zəmanəti məsum verir. Zəmanət vermək asan məsələ deyilsən Allah. Görsən, indi elə zəmanətdir ki, çox tanıdığına bəzi insanlar zəmanət verir. Elçi gelirsən, bir kəlmə sənə deyəndə, bas, sən zaminsən. Məsələn, bir tərrir adam. Adam biraz belə canına vəl-vələ düşür, qorxursan ki, mən zamin necə durum? Asan deyir ki, zəmanət vermək. O ki, qaldı,
Qiyamət mövzusuna zəmanət vermək. Zəmanət verən də İmam Sadiqdir. Gəldi bunu ona deyəndə ağladı bu adam. Həqiqətən tutdu bütün halı. Doğrudan İmam Məhcumuz özü dedi, hə. Nə haqqı nas vardı, qaytardı. Nəyi ki haram yolla qazanmışdı, o haqqı nasları əda elədi. Və dəyişildi halı, ab-ı havası. Fəqirləndi də daha haramla qazandıqları da əlindən çıxdı. Bir vaxt gəldi, bir yetişdi ki, daha xəstələnmişdi, yataqdaydı. Bu Əbu Bəsir deyə gəldim, gördüm, yatıb. Daha doğrusu can üstündədir. Huşu gedir, gəlir. Bir də gedəndə, bir huşu qaydanda qayıtdı mənə ki, Əbu Bəsir, qəd vəfa sahibu kəllənə. Sənə nə vəd vermişdilərsə vəfalıdırlar, onu biləsən. Yəni tam arxayın ola bilərsən. Onlar nə vəd veribsən, vəfalıdır. Hələ bunun dedi dünyasını dəyişdi. Bu şəxs deyil, Əbu Bəsir deyil, mən getdim, yenə də İmam Sadiqlə görüşdüm. İmam Sadiqlə görüşmək istəyəndə, içəri girəndə İmam qoymadı mən danışım. Dedi, ya Əbu Bəsir, dedim, bəli ağacan. Dedi, qəd vəfəynə li sahibikə, nə vəd vermişdik, əməl eləmiş, ya biləsən. Başa düşdüm ki, nəyi deyir? Zəmanət durmuşduq, əməl də elədik. Təxəlləqu bi əxlaqillahdır. Çünki Allahın əxlaqı ilə əxlaqlanıb. Allah da indi özü bizə zəmanət verir. Başda son yenidən başlaya bilərik. Yaxşı. Və bu oruc insana nə verir? Bu nə süfrəsidir? Mənim qardaşlarım. Dəyərli bacılarım, xanımlar, nə süfrəsidir bu süfrə? Necə süfrə deyə bu süfrə bir qurtum su da içməyə qoymurlar bizi. Çay istəyirsən vermirlər, su istəyirsən olmaz, yemək olmaz. Bu nə süfrədir? Mənəviyyat süfrəsi. Nə verirlər sənə, mənə? Nə verilir? Süfrədə hikmət və mərifət var. Bu süfrənin sənə verdiyi neymətlərdən biri hikmətdir. Peyğəmbərdən soruşurlar, və ma mirasus sovm, bu orucun bizə lütfi, mirası nədir, irsi nədir, yəni orucluq mənə nə verir? Peyğəmbər burada əl-hikmə, mirasus sovm, əl-hikmə, hikmət, səni hikmət deyir. Meyrad hədislərindən biridir. Beynimə düşmüşdü bu mövzunu danışım 30 günlükdə. Meyrad hədisini şərh eləyim. Sonradan fikrimdən daşındım, başqa mövzu seçmişəm. İndi hər gün nəsib olsa ki, imsakdan qabaq, 1 saat qabaq ki, danışacaq. Bir 10 dəqiqə, 15 dəqiqə bir mövzum olurdu. Sonra 45-50 dəqiqədə suallarınıza cavab verirdim. Düzdür. Orada istəyirdim, Meyrad hədisini şərh eləyim, saxlamışam. Bir vaxt amma nəsib olsa eləyəcəm sizə. Allah indi ömür versin də. Biz çox şey istəyirik, bizim istəməyimizdən deyil ki. Yaxşı, o hədisdə buyurur ki, ya Əhməd, ya Əhməd, Peyğəmbər Allah deyir, İnnəl əbd izə əcəə bətnəh, əgər bir bəşər qarnını biraz saxlasa, yeməsə və hafizə lisanə, dilini qorusa, əlləmtuhul hikmə, ona hikmət öyrədərəm. Peyğəmbərimiz Allah Meyracda deyir. Biraz ac qal, biraz dilvə yiyə çıx, Allah deyir, sənə hikmət verərəm. Haram tikə hikmətə imkan verməz. Bətin, qarın ki, haram tikə ilə dolur, Allahın vaciblərini vermir, bəşər boyuna düşən vacibləri. Bəzi o müstəhəbləri edir, vacib qalıb. O tikə haramdır, biləsən. O tikə haram tikədir. Özvə də təsir var, balalarına da təsir var, ailəvə təsir var. Tikə ki qaldı, oranısa qatqı oldu, inanın ki, bunun təsiri mütləq və labüddür, başqa yolu yox. İnsanın ruhu keyfiyyətən çevrilməyə başlayır. Yaxşı, bu öz yerində, mənim mövzum o deyil axı. Buyurur, dilvi qoruyum, bir də qarnıvı qoruyum. Sənə hikmət verirəm. Əl-hikmətü turisul mərifə. Hikmət sənə mərifət bəxş edir. Vəl-mərifətü turisul yəqin. Mərifət sənə yəqin verər. Yəqin bilirsiniz nədir? Da insan pərdəni o üzün görür. Yəqin buna deyirlər. Yəqin budur. Pərdəni o üzün görürsən, bax, problem gəlir, üst tutur. Misal çəkirəm sizə. Bir müsibətdir. Müsibətin özünü görən yıxılıb yerə. Müsibətin o tərəfini görən görür ki, nələr verirlər bundan sonra ona. Bu gedişat hara gedir? Gözün dağ kimi dayanıb heç yıxılmır da.
Hamı düşüb haya küyü, amma bu dağdır. Bizdə niyə dağdır? Ona ki bilir nə var nə yox. Yəqin əhlidir.